Hər vaxtınız xoşdur. Hörmətli vaxtı kanal izləyiciləri, bu gün biz sizə Xırdalan şəhərində, Xırdalan şəhərinin tam mərkəzində, Heydər Parkının qarşısında yeni tikili 17 -ti mərtəbəli binanın 12-ci mərtəbəsində qanuni kötaqlı, bəzi əşyalarla birlikdə satılan mənzil təqdim edirəm. Gördüyünüzsə mənzilimizin giriş hissəsidir, koridor hissəsidir. Bina tam yaşayışlı bir binadır, qazlı, su işi və fasiləsizdir. 24 saat mühafizə xidməti, 2 sürətli lifti var. Tam mərkəzə yerləşir, Heydər Parkının qarşısında. Burdur mənzilimizi Bir ev otaqdır, buranın mənzil sahibi. Camaşır otağı kimi istifadə edirsiniz bunları. Ya camaşır otağı kimi istifadə edə bilərsiniz. Sanit qopşağımızın mərkəzimiz elektrik enerjisi kəsildiyinə mənzilimiz biraz qaranlıq görsənə bilər. Bütün aksesuarlarla quraşdırılıb hazırdır, gördüyünüz kimi moddadır. Bütün hər bir şey quraşdırılıb düyməkindən belə şəxsi təmirdir, təmir. Nə bahalı və keyfiyyətli materiallardan istifadə edilib. Burda mənzilimizin yataq otağıdır. Döşəmə parketdir. Tam mərkəzdə yerləşir. Heydərparkın qarşısında. Burda mənzilimizin mətbəxidir. Mətbəx mebeli quraşdırılıb. Qalır təbii ki, çıxarılmır. Mənzildə az bir müddətə yaşayış olunub. Burda mənzilimizin balkonudur. Kombi sistemi də quraşdırılıb. burada isə mənzilimizin qonaq otağıdır. Həm qonaq otağından, həm də mətbəxdən balkona çıxış var. Qonaq otağında da burada da bir balkonumuz var. Qarşısı açıqlıqlı parkadan başda yerləşir. Bugünkü bazar qiyməti təyin olunub, real bazar qiyməti təyin olunub. Hətta deyə bilərəm ki, bazar qiymətindən ucuz bir qiymətə satışa çıxıb. Mənzildə bəzi, bəzi əşyalar qalır ə qiymət 90.000 manat satışa çıxıb bu bina da. Sənəd MTK-ya məxsus müqavilədir, şirkət daxili müqavilədir. Tam etibarlı bir şirkətdir, tam yaşayışlı bir binadır. Demək olar ki binada boş bir mənzil yoxdur. Yaxın bir müddətdə bina kupçasını təmin edələcək. Ətraflı məlumat üçün bu günə bu qədər. Sağ olun.